İlk Avrokubok bizim doğma vətənimizdə, Azərbaycanda, bizim doğma arenamızda keçirildi. Parisdə hansı nəticəni məqbul sayacaqsınız? Əzələlərimizi gücləndiririk, yenidən formaya giririk. Yarışlardakı gərginlik sizi narahat eləmir. Hər şey yaxşı alınır və biz Azərbaycanın adına daha bir lisensiya qazanmış ola bilək. Onların formasını necə qoruyub saxlamalı? Yarışı təsəvvür eləyək, zal necə olacaq, bizim hansı işləri keçirəcəyik. Salam, hər vaxtınız xeyir olsun. Studiyada mən Aytaç Sahət, idman bizimlə verilişinə baxırsınız. Verilişimizin bugünkü qonağı bədii gimnast Zeynəb Hümmətovadır. Xoş gəlmişsiniz Zeynəb xanım. Xoş gəldim, çox sağ olun. Necəsiz? Çox sağ olun, yaxşıyam. Siz necəsiz? Yaxşıyam, çox sağ olun. Zeynəb xanım, bu mövsüm sizin üçün kifayət qədər uğurlu oldu. Əsasən may ayı. Elə istərdim ki, söhbətimizə bu uğur yolundan başlayaq. May ayında qeyd etmək istərdim ki, 3-5 tarixlərində Avropa Kubok keçirildi, hansı ki ilk dəfə idi bədii gimnastikada bu formatda yarış keçirilirdi və biz çox şadıq ki, məhz ilk Avrokubok bizim doğma vətənimizdə, Azərbaycanda, bizim doğma arenamızda keçirildi. Yarışın formatı çox fərqli idi, məncə bu gimnastlar üçün çox maraqlı oldu. Fərdi gimnastlar battle şəklində çıxış edirdilər və biz qrup hərəkətləri olaraq orada 2 birinci medal qazandıq çox növçülükdə və finalda lent-notla hərəkətlərdə birinci medalı əldə etdik. Daha sonra isə mayın axırında Avropa çempionatı keçirildi. Bu Avropa çempionatında yay olimpiya oyunlarına lisensiya uğrunda mübarizə aparılacaqdı və biz çox şadıq ki, bu lisensiyanı qazanmaq məhz bizə qismət oldu. Təbii ki, əsas hədəf olimpiyadadır, amma Parisdə hansı nəticəni məqbul sayacaqsınız? Biz Avropa çempionatından sonra artıq bir həftə istirahətə başladıq və birinci gündən artıq məşqlərimizə başlayırıq, amma formaya girmək üçün çalışırıq indi hal-hazırda. Əzələlərimizi gücləndiririk, yenidən formaya giririk. Onu daha yaxşı bizim məşqçimiz bilir. Böyük ehtimal bizim çıxışlarımızda bəzi dəyişikliklər edəcəyi, çətinliyi artıracaq ola bilsin. Bu haqda biz hələ məşqçimizlə oturub yəni danışmamışıq, amma biz ona çox inanırıq. Bizim hər uğurumuzda onun zəhməti yəni danılmazdır. Və mən buradan bizim bütün məşqçilərimizə, bütün federasiyamıza, bizə dəstək olan hər kəsə təşəkkürümü bildirmək istəyirəm. Və başda bizim federasiyanın prezidenti Mehriban xanım Əliyevaya, çünki bizim zaldakı şəraitlərdən heç bir yəni ölkədə demək olar ki, yoxdur. Yəni bizə lazım olan hər şey, bizim yaxşı məşq eləməyimiz üçün bütün imkanlar bizim üçün yaradılıb. Və buna görə mən hər kəsə təşəkkürümü bildirmək istəyirəm. Zeynəb, qeyd etdiyiniz kimi son dövrlər sizin üçün gərgin keçir, yarışlar ard-arda və bu ərəfədə siz necə vaxt tapırsınız öz istirahətiniz üçün? Biz professional idmandayıq və buna görə böyük yarışlardan öncə bizdə çox belə böyük asidə vaxtlar olmur. Biz çalışırıq ki, bütün fikrimizi məşqlərimizə və yarışa hazırlığa yönəldək. Bu Avropa çempionatı bizim üçün çox vacib idi, çünki bir dənə kvota qalmışdı və bütün yerdə qalan ölkələr məhz o kvotanı əldə etmək üçün çalışırdı. Buna görə bizim çox da belə asidə vaxtımız yox idi. Amma yəni biz bu cavabdehliyi başa düşürdük. Ona görə bizim əsas məqsədimiz o idi ki, bizdə yarış vaxtı hər şey yaxşı alınsın və biz Azərbaycanın adına daha bir lisensiya qazanmış ola bilək. Yəni artıq siz psixoloji olaraq öncədən hazır olduğunuz üçün yarışlardakı gərginlik sizi narahat eləmir. Bəli, bu Avropa çempionatına qabaq bizim məşqçimiz də bizə onu deyir. Orada çox həyəcanlı olacaqsınız, emosiyalar olacaq, çünki biz o cavabdehliyi başa düşəcəyik. Və məşqlərdə, və qeyd etmək istərdim ki, bizim məşqçimiz Siyana Vasilyevadır və onun ikinci təhsili psixologiya üzrədir. O, bizlə artıq çoxdan da məşq eləyir və bizim hər birimizi yaxşı tanıyır. Bu, bizə həm də yarış vaxtı kömək eləyir, çünki hər birimizi necə yanaşmalı olduğunu yaxşı bilir. Və bu yarışdan qabaq da o bizi psixoloji, həm fiziki, həm də psixoloji olaraq bu yarışı hazırlamışdı ki, yəni yarışı təsəvvür eləyək, zal necə olacaq, bizim hansı hissləri keçirəcəyik ki, özümüzü kontroldə saxlayıb, xalçada hər zaman elədiyimiz kimi öz çıxışımızı düzgün şəkildə yerinə yetirə bilək. Burada komanda şəklində işləmək bacarığı da öz sözünü deyir. Bəli, komandada işləməyi də bacarmaq lazımdır. Çünki qrup hərəkətlərində sən tək deyilsən, sənlə bir yerdə başqa qızlar var, hansı ki onların
öz fikirləri var, öz xasiyyətləri var, öz xüsusiyyətləri var. Onları birləşdirmək və öz yaxşı cəhətlərini ortaya qoymağı da bacarmalısan. Hər birini başa düşmək, bir dil tapmaq, ümumi bir fikrə gəlmək. Yəni, bir insan kimi olmaq lazımdır. Biz xalçıda beşimiz çıxış eləsəkdə bir insan kimi olmalıyıq, bir düşüncədə olmalıyıq ki, çıxış vaxtı da bir-birimizi başa düşə bilək, eyni cür hərəkət eləyək, eyni fikirdə olaq, eyni məqsədlərimiz olsun. Bu kömək eləyir ki, düzgün şəkildə öz məqsədə doğru irəliyəsək. Təbii ki, bütün yarışların özünə xas məsuliyyəti var, ancaq son dövrdə iştirak etdiyin yarışlardan hansını daha çətin hesab edirsən? Hər birinin, bəli, öz yeri var, amma Avropa çempionatı idi bu. Çünki bayaq da qeyd etdiyim kimi, sadəcə bir kvota qalmışdı və o kvota üstündə, belə deyəkdir, hər kəs öz gücünü ortaya qoymuşdu. Yəni, biz də çalışırdıq ki, o kvotanı məhz biz qazanaq. Gimnastlarla bağlı həmişə verilən suallardan biri də onların formasını necə qoruyub saxlamalıdır. İstərdim bir qədər də bu haqda danışaq. Biz çox şadıq ki, bizim ətrafımızda profesional insanlar toplaşıb. Bizim məşqçilərimiz də, həkimlərimiz də bizə hər zaman düzgün yönləndirməyə çalışırlar. Bizim həkimlərimiz bizə düzgün qidalanmağı, nələrin bizə daha çox güc verəcəyini, xeyirli məhsullarla qidalanmağımızı bizə önərirlər. Və biz də çalışırıq onları dinləyək, bacardığımız qədər. Bəli, bəzən olur, əlbəttə ki, biz istəyirik, şirin nəsə istəyə bilərik. Amma onlar da bizə deyirlər ki, hərçə onlar sadəcə miqdarında, qədərində ki, bu bizə sonra xalçıda çıxışlarımız zamanı mani olmasın. Çünki bilirsiniz, bədii gimnastika çox incə və zərif bir idman növüdür və çəki çox olanda hərəkət eləməyə də çox vaxt çətin olur, tezliyi itir. Ona görə biz də çalışırıq ki, öz üzərimizə düşən məsuliyyətdə bunu qoruyaq, çəkimizi qoruyaq. Gimnastika ümumiyyətlə idmanın çətin tərəfləri olduğu kimi həm də gözəl tərəfləri var. Həmin gözəl tərəflər siyasına da başçılıq eləyən əsas nüanslardan biri məhz xarici ölkə səfərləridir. Xarici səfərləri necə xatırlayırsan? Ən çox hansı ölkəni bəyənmirsən? Düzü çox vaxt xaricə gedəndə biz məşqlərdə oluruq, necə burada, orada da olur. Amma elə vaxt da olur ki, bizim geri dönüşümüzü, yarış bitdikdən sonra vaxtımız olur boş. Onda çox sağ olsun, bizim federasiyamız bizim üçün turlar təşkil edir başqa ölkələrdə və biz şəhərə çıxıb gəzə bilirik, baxa bilirik. Mən ümumiyyətlə səyahət eləməyi xoşlayıram, maraqlı yerlərə getməyi, fərqli yerləri görməyi. İnsanın dünya görüşü nə qədər böyük olsa belə deyək, bu insana mənəv cəhətdən də təsir eləyir onun fikirlərinə, dünya görüşünə əlbəttə ki. Ən sevdiyim ölkələrindən biri İtaliyadır məncə. Həm gözəldir, həm niyəsə insanları mənə daha yaxın gəlir. İspaniyanı çox sevirəm. İnsanlarım çox enerjik olur, enerjik bir ölkədir belə. Həm də maraqlıdır. Bəs yaxşı, gimnastikada alətlərdən hansı sənə daha yaxın gəlir? Alətləri heç vaxt seçməyi sevmirəm. Çünki mən həmşə fikirləşirəm ki, onlar hiss eləyirlər. Hər bir alətin öz formasında maraqlıdır. Hər birini ayrılıqda sevirəm. Amma texnika olaraq mənə daha rahat gələn, mən daha yaxşı hiss elədiyim alət halqadır. Halqa ilə işləməyi sevirəm. Zeynəb, son Avropa çempionatından sonra özünü necə mükafatlandırdın? Mənim üçün ən böyük mükafat Olisincanı qazanmağımız idi. Bilirsiniz, belə olur, həycanla bir şey gözləyirsən və elə bir ki, üstündən yük qalır. Belə bir şey, belə bir his var idi. Bizə bir həftə istirahət verdilər, amma mən düzünü deyim, çox pasiv keçirdim. Ən çox evdə idim, evdəkilər üçün çox darıxmışdım. Çünki son zamanlarda bizim əşlərimiz intensiv keçdiyi üçün, zalda olduğumuz üçün biz bazada qalırıq. Çox vaxt evə gedə bilmirdim, çox vaxtım olmurdu. Ona görə daha çox evdə oldum, belə gücü toparladım ki, indi olimpiyada hazırlıq üçün çoxlu gücüm olsun və biz daha yaxşı hazırlaşaq. Biz çox vaxt yarışlarda görürük ki, himnə çox az vaxt ayırırlar, amma bizim gimnastlarımız əksərən sona qədər himni oxuyur. O
etapdakı hissləri sözlə ifadə eləmək çox çətindir. Qeyd etmək istəyərdim ki, 2023-cü ildə Avropa Çempionatı Azərbaycanda bizim doğma arenamızda keçirildi və biz o yarışa hazırlaşanda hər gün demək olar ki, mən komandamla birlikdə o anı təsəvvürümüzə gətirirdik ki, biz necə qızıl medal əldə edəcəyik və bizim bayrağımız doğma divarlar arasında qalxacaq və biz o himni qürur hissi ilə, sevinc hissi ilə birlikdə oxuyacaq. Və mən çox şadam ki, çox sevinirik ki, bizdə bu alındı. O an hər kəs ayağa qalxmağı, bütün zalın bir yerdə o himni oxumağı çox qürur vericidir və sözlə ifadə olunması bir şey deyil. Uğurlar arzuluyuruq həm sənə, həm də komandanıza. Çox sağ olun. Qeyd edək ki, bugünkü verilişimizin qonağı bədii gimnastımız Zeynəb Ümmətova idi. Sağ olun, salamat qalın.